Ukrayna'da ise vəziyyət yeniden gerginleşti. Donetsk vilayetinde hükümet kuvvetleriyle Rusperest üsyançılar arasında müddəti dəfə atışmalar oldu. Antiterror əməliyyatçıları Mariinka, Okutnu ve Granitnu kəndlərində atışmaların yeniden şiddetlendiğine dair haberler yayıblar. Donetskin hava limanı etrafında da atışmalar sengilir. Gerginlik tərəflər arasında gözlənilən sülh danışıqlarının ümidlərinə də zərbə vurub. Resmi Kiyev ise gerginlik fonunda Donbas regionuyla əlaqəni tamamilə kəsməyə karar verib və artıq hökumət yanvarın 19-undan üsyançıların nəzarətində olan ərazilərə avtobus və yük avtomobillərinin də hərəkətini dayandıracaq.